Mayın 14-də 5 saylı Bakı Asan Xidmət Mərkəzində Adiyyə İctimai Birliyinin Təşəbbüsü, Təhsil Nazirliyi və Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin təşkilatı dəstəyi ilə kağız tullantıların toplanmasına həsr olunmuş Hər kağızı bir yarpağa dəyişək layihəsi çərçivəsində növbəti Yaşıldağ sosial aksiyası keçirilib. Tədbirdə Dövlət Agentliyinin sədri İnam Kərimov, Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Bağırov, Təhsil Nazirinin müavini Firidun Qurbanov, Adiyyə İctimai Birliyinin nümayəndəsi Fərid Cəfərov və digər rəsmilər çıxış ediblər. Asan xidmətin sədri İnam Kərimov bildirib ki, Yaşıldağ sosial aksiyası indiyədək Sumqayıt, Səbirabad və Bərdə şəhərlərində reallaşdırılıb. Adiyyə İctimai Birliyinin nümayəndəsi Fərid Cəfərov çıxışında qeyd edib ki, təşkilat tərəfindən son 5 ildə 5 milyondan çox ağac əkilib. Tədbirdə çıxış edənlər bildirib ki, aksiyanın keçirilməsində əsas məqsəd ekoloji maarifləndirməyə diqqət çəkmək, kağız israfını azaltmaq, təkrar emalı təşviq etmək yolu ilə ağacların qorunmasına, təbiətin mühafizəsinə və ekoloji balansın saxlanılmasına nail olmaqdır. Artıq 4-cü Yaşıldağ aksiyası həyata keçirilir. Yaşıldağ layihəsi çərçivəsində təşəbbüsü ilə 250 ton kağız toplanmışdır. Dünən axşama kimi 120 tona yaxın kağız toplanmışdır və gün ərzində bu rəqəmin 150 tona çatdırılması nəzərdə tutulur. Tədbirin bədii hissəsində uşaqlar təbiətin qorunmasına dair çağırış etdilər, şeir və mahnılar ifa etdilər. Daha sonra Azərbaycan Kapoeira Federasiyasının idmançıları və asan könüllüləri öz bacarıqlarını nümayiş etdirdilər. Qeyd edək ki, aksiyada aktiv iştirak edən vətəndaşlara 600-ə yaxın şam ağacları paylanıb. Pərvanə Rəhimova, Şakir Qurbanov, Elmin Laçınov, Azərtac.